Müdür işçini əmək müqaviləsi olmadan işlədirsə, bunun məsuliyyəti nədir? Qanun nə deyir? İnzibati Xətalar Məcəlləsinin 192.1-ci maddəsinə əsasən, əmək müqaviləsi olmadan fiziki şəxslərin hər hansı işlərin yerinə yetirilməsinə, cəlb edilməsinə görə işə götürən fiziki şəxslər 1000 manatdan 2000 manata dək məbləğdə, vəzifəli şəxslər 3000 manatdan 5000 manata dək məbləğdə, hüquqi şəxslər 20000 manatdan 25000 manata dək məbləğdə cərimə edilir. Cinayət Məcəlləsinin 162.1.1-ci maddəsinə əsasən, əmək müqaviləsi olmadan xeyli sayda 10 nəfər və ondan çox işçilərin hər hansı işlərin yerinə yetirilməsinə cəlb edilməsi 7000 manatdan 10.000 manata dək miqdarda cərimə və ya 2 ilədək müddətə istirahətləri və ya 2 ilədək müddətə azadlığın məhdudlaşdırılması və ya 2 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Cinayət Məcəlləsinin 162.1.2-ci maddəsinə əsasən, eyni əməli təkrar törədən şəxslər 3 ilədək müddətə azadlığın məhdudlaşdırılması və ya 3 ildən 7 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Əgər işə götürən əmək müqaviləsi olmadan işçini hər hansı işlərin yerinə yetirilməsinə cəlb edərsə, bu barədə Dövlət Əmək Müfəttişliyi Xidmətinə və prokurorluq orqanlarına şikayət edə bilər.